Qırğız Respublikasının paytaxtı Bişkekdə Müstəqil Dövlətlər Birliyinin Xarici İşlər Nazirləri Şurası öz işinə başlayıb. RTV xəbər verir ki, bu barədə Azərbaycanın Xarici İşlər Nazirliyi X sosial şəbəkəsində məlumat yayıb. Xarici İşlər Nazirləri MDB-nin əməkdaşlıq gündəliyində əsas yer tutan qarşılıqlı maraq doğuran məsələləri müzakirə edəcəklər. Qeyd edək ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Bişkekdə keçirilən Müstəqil Dövlətlər Birliyinin Xarici İşlər Nazirləri Şurasında iştirak edir. Bayramov Qırğız Respublikasının Xarici İşlər Naziri Jenbek Kulubayevlə görüşüb.